efendim, kanalıma hoş geldiniz. Bugün küncütlü peçenyanın pişirilmesi kaydasını çekip bölüşmek istəyirəm. Bunun için evvelce, bakın bu kadar şeker dozu götürürük, yani 4-3 stekan. Sonra 2 yumurtanın götürürük, 1 yumurta ağını ayırırıq, çünkü bize küncütte bəziyəndə lazım olacak ve 1 yumurta bütöv şekilde ve 1 yumurtanın sarısını əlavə edirik. Yaxşıca çalırıq. İndi isə 2 stekan yarıma qədər un əlavə edirik. 2-ci stekanı da əlavə edirik. Yarım stekanı isə xəmiri baxacaq konsistensiyasına, belki de artıq gedəcək. Onu axırda mən yazıb reseptdə koyacağım. Bir qabartma tozu, bir vanilin, bir çimdik duz və 200 gram otaq temperaturunda yağ, kərə yağı əlavə edirik və xəmiri yoğururuq. Baxın, xəmir yumuşaq olduğu üçün mən dediyim bir yarım stəkan unu da əlavə edirəm. Xəmirimiz bu konsistensiyada alındı. Ələ yapışmış. Frit kağızımızı açırıq və hissələrə ayırdığımız xəmirlərdən birini baxın bu şəkildə formaya salıb və striclə bükürük. Büktükdən sonra öbürlərini də bu qaydada bükürük və buzdolabında 1 saat saxlayırıq. 1 saat keçdikdən sonra buzluqdan xəmirlərimizi çıxardıq. Baxın, görürsünüz, bərkiyiblər. 2 xörək qaşığı küncüt, 2 xörək qaşığı şəkər tozu götürürük və yaxşıca qarışdırırıq. Əvvəldən göstərdiyim kimi biz yumurta ağını saxlamışdıq. Yumurta ağını baxın bu formaya hər tərəfli çəkirik. Və bu qarışıqda baxın bu şəkildə fırladırıq ki küncüt və şəkər qarışığı xəmirimizə hopsun. İndi isə baxın bu şəkildə bölürük. Qalınlığı təqribən 1 santı yarım. Baxın belə şəkildə olmalıdır. Hazırladığımız peçenyaları əvvəlcədən qızdırılmış sobada 180 dərəcəli temperaturda 15-20 dəqiqə müddətində pişməyə qoyuruq. Artıq görürsünüz peçenyalarımız pişdi. Çox ətirlidir, çox yumuşaqdır. Gözəldir. Əziz izləyicilərimiz, artıq peçenyalarımız hazırdır. Siz də pişirin, yiyin, afiyetlə nuş olsun. Kanalıma abunə olmağı unutmayın.